Fransisko'nun qərb hissəsində, Sakit Okean kənarında dalğaları okeanı seyr edərək gəzən insanların sevimli məşğuliyyətlərindən biri də təbii ki, foto çəkməkdir. Amma burada bir tikili var ki, hələ 1946-cı ildə foto sənəti ağ-qara lentlərlə görüntülər həkk elədiyi zaman okeana və dalğaları canlı mənzərə olaraq baxmağa imkan verirdi. Tanış olun, bu Giant Camera, yəni böyük kameradır. Bəzi mənbələrdə kamera obskura olaraq qeyd edilən tikili bir zamanlar burada yerləşən nəhəng sutra hamamları kompleksinin əyləncə bölməsinin bir hissəsi idi. Lakin hazırda cəmi bir nəfər, Robert Tocchetti aiddir. Tikilinin adı hər nə qədər də böyük kamera və ya kamera obskura olsa da, iş prinsipi kameradan daha çox periskopa əsaslanır. Kamera obskura optik alətdir. Binanın yuxarısında periskop yerləşir. İşıq periskopdan daxil olub linzalardan keçir və aşağıya konus şəklində olan stolun üstünə düşür. Bir növ bizim gözümüzün içi kimidir. İş prinsipləri eynidir. Stol ağ rənglər əşyalanıb ki, görüntünü əks etdirə bilsin. Və bu stol 1946-cı ildə qurulub. Hazırda milli tarixə abidə olaraq qeydiyyatdan keçirilib. Mənim üçün buradakı görüntülər bir növ canlı rəsm əsərləridir. Qeyd edək ki, tavandakı bu qəribə göz şəkli olan qapağın altında yerləşən, fırlanan bilən periskop, su altı gəmilərdə su səthini müşahidə etmək üçün geniş istifadə edilir. Girişi 3 dollar olan bu tikili milli tarixi abidə kimi qeydiyyətə salınıb. Bir zamanlar bura olduqca izdihamlı olsa da, get-gedə gələn ziyarətçilərin sayı azalır. Buraya baş çəkənlər də keçmişdə foto və video praktikanın necə işlədiyini öyrənməyə çalışır. Buranın iş prinsipini görmək olduqca maraqlıdır. Keçmişdə foto və videoların necə çəkildiyinin bir növ burada canlı şahidi olmaq olur. Böyük kameranın özünə məxsus məlumat broşurlarından burada gün batımının izlənməsinin tamamilə ayrı bir gözəllik olduğunu qeyd etsə də, abidə saat 5-də bağlanır. Bu isə anlaşılandır. Buludlu saatların çox olması və az ziyarətçilərin gəlməsi abidəni saat 8-ə qədər açıq saxlamaq heç kimin marağında deyil. San Francisco şəhərindən Bayram İskəndərov, Amerikanın səsi üçün.